Aparat yararsızdır da. Yəni bir çox hissəsini ödəmişəm. Yaxınlaşdım olaraq ki, aparat yararsızdır, aparatımızı geri götürün. Dedilər ki, bu sənin borcun, bizə borcun var. Aparatı işlədirsən, işlətmirsən, işlətmirsən, bizim deyil aparat. İşlətməsən də kreditini alacaqsan. Fikrinizi mən dayandırdım, özürlü sayın. Siz həmin çıxışla bağlı fikrinizi bildirirdiniz. Rəşad Qasımovun çıxışı ilə bağlı. Rəşad Qasımova mən yaxınlaşdım, aparatın problemlərini ona bildim. Misalsın, o onu inkar elədi ki, bizdə yəni elə bir şey ola bilməz. Mən öz video kartlar göstərdim ona ki, baxın, yəni bu yanlışlıq ola bilməz. İnternetdə vurursan, misalsın, bu Cisco Valent firmasının barıdır. İnternetdə vurursan, çıxın. Çin barı çıxırdı. Bu, onu işləndən sonra gördü ki, yox, mən hər şeyi görürəm, şey bilirəm də, məlumatım var. Dedim, mən get əlindən nəyə, bizə bir çox adamlar deyir, bizdən belənsə şikayət edir, biz onların payını vermişik. Sən bizdən bacara bilməsən, biz yekə bir şirkətdir, sən xırda sahibkarsın. Mənim də ancaq əlimdən gələn misal sokudur, bir də məhkəməyə müraciət edirsəm, yəqin ki, inşallah cəzalarını taparlar. Mən İqtisadiyyat Nazirliyində oldunuz, Kobiyada oldunuz. Bugün baş verənlərlə bağlı, ümumiyyətlə, sizin az estetikdən özündən almışsınız. Bəli, mən 2021-ci ildə Rəşad Qasımovun rəhbəri olduğu az estetik şirkətindən cihaz aldıq və çox peşman oldum. Bu xarab və 1 manat pul qazana bilmədiyində cihaza görə biz məhkəmə yollarında sorumluluq, şikayət eləmədiyi yer qalmadı. Bəs edilməzmiş kimi çıxışlarında baxıram ki, şikayət eləyənləri təhqir eləyir. Necə? Hansı ki, deyir ki, bu adamlar qıraqdan idarə olunur, ya ki, kimsə bizi yönləndirir. Kimsə yönləndirir sizi? Xeyr, bizi kimsə yönləndirmir, biz haqqımızı tələb eləyirik, bizə dəyən ziyanı tələb eləyirik. Mən demək istəyirəm ki, qıraqdan idarə olunan onun özüdür. Rəşad Qasımov, sənin özünsən o. Və sənin xarab cihazların uzaqdan idarə edilənlər, hansı ki, çip quraşdırıb, qıraqdan idarə edilərək cihazları söndürür. Siz həqiqətən belə bir çip quraşdırılıb? Bəli, o bir çox çıxışlarında bildirir ki, biz cihazlarımıza çip qoşmuruq. Hansı ki, qoşuruqsa, müştərilərimizə xəbər veririk. Bu mənim cihazımın sənədidir, bu isə onların qoşduğu çipdir. Göstəriniz, əfəqəlisə. Müqavilədə qeyd edilməyibdir. Bu mənim cihazımdan çıxır və burada gördüyünüz kimi mobil nömrə var. Bunu yoxlasaq, bu kimin nömrəsidir? Yoxlasaq görərsiniz ki, onların birgə Rəşad Qasımovun adınadır və onun yaxınlarının kimisi adınadır. Bu nə gəzir mənim cihazımda? Bunda qeyd edilmir. Elə bir şey yoxdur. Bəli, əlbəttə şirkətə ki, şirkətə sual verdiniz mi bundan bağlı? Sual verdik, bizim xəbərimiz yoxdur. Deyilər ki, biz qoymamışıq. Bəli, yox. Bəs telefon nömrəsi kimə məxsusdur? Telefon nömrəsi. Əgər onlar qoymayıbsa bu cihaz, onlar satıb da bunu. Bəli. O zaman bunlar bəs təhlükəsizlik üçün bomba qoyub sizə verərdilər. Onu soruşmaq sizin lazım. Sizin təhlükəsizliyinizin təmin edilməsi həmin şirkətin üzərinə düşür. Avadan da gəlmişik satanın... bura cihazla bağlı yəni suallarımızı bildirək olaraq ki, niyə aparatı təmin olunmuş, aparatı satıblar bizə, niyə Amerika barı deyib, Çin barı qoyub arasində. Belə gördüyünüz kimi qaqlıqı alırlar. Hər ikiniz məhsulu buradan almışsınız? Yox, mən buradan almışam. Mən az estetikdən almışam. Az estetikin iç üzü çıxdığına görə, hamı onu tanıdığına görə bizə başlayıblar kənarda başqa adlarla eyni malları satmağa. Lazer kosmetik, az kosmetik. Rəhbərliyi eynidir, satılan mallar eynidir. Lazer kosmetik, bəli, dedik. Az estetik və lazer kosmetik, rəhbərliyi eynidir. Bir də bildirmək istəyirəm ki, 30 minə yaxın ödədiyim pulun heç bir qəbzi yoxdur, sadəcə bank hesablarına, hesab da deyil, kartlarına ödəmişəm. Şəxsi kartlarına. Bəli, şəxsi kartlarına ödəmişəm. Vergiyə müraciət eləmişsinizmi? Vergi nazirliyinə, vergi idarələrinə. Bəli. Müraciət eləmişsiniz. Eləmişəm, deyiblər, bunların əsası yoxdur. Sizi aldadıblar. Belə bir şey yoxdur. Sadəcə kağızdır. Qəbzi yoxdur. Siz qəbzini tələb eləməlisiniz. Mən də görürəm ki, bu vergidən yayınmaz. Və sizi niyə təhqir eləyir? Dediniz ki, sizi təhqir eləyir. Səbəb nədir sizi təhqir eləyir? Özünü müdafiə üçün. Özünü müdafiə üsulunu elə seçib. Mən və əminəm ki, bir çox insan ödədiyini belə ödəyibdi, ödəyişini belə ödəyibdi. Bu, bir neçə min manatın vergidən yayılması demək. Xahiş edirəm, bu haqda bir tədbir görülsün. Bəli, deyir ki, həmin gün Qubada olub uşaq evində. Xeyr, xeyr olmadılar. Maşın oradaydı. Elmin bəy, siz bu lazer estet kosmetikdən almışsınız da aparatınızı? Mən aparatı alanda evdə qəşən-qəşən çıxıb qarşılayırlar mənə ki, qapını açıblar özləri, çay, su.
hər şey təklif ediblər. İndi qapını bağlayıblar. Bəli, qapını bağlayıblar. Sözlə gedib istəyirəm mərkəzə qayıdım. Mən daha çox əvvəldən tanıyıram. Sonra geri çəkildilər. Bir insan öz birinci öz narazı müştərilərini razı salmalıdır. Sonra hardasa gedib yetimlərin, meykimin siz ziyarətində ola bilər. İnsan birinci özündən başlamalıdır. Bizə verdiyi ziyan misal üçün 1 dəqiqə qalmışıq çıxılmaz vəziyyətdə. Bankdan kredit götürdük, 2 ödəniş vermişik bunlara. Onu qarşılaya bilmirik, işləyib pul qazana bilmirik ki, onun da kreditləri ödəyə bilmirik. Ümumiyyətlə, bunların da kreditləri öz mallarını geri də götürmürlər ki, və kobiyada olduz. Sizinlə sizi qarşıladılar, etirazınızı görüb qəbul etdilər. Bəli, bizi çox gözə qarşıladılar. Şikayətinizə baxdılar. Məsələt altına götürdülər, bəli. Bəli, bunun bir yaxın gündə cavabı gələcək. Çox sağ olsunlar ki, bizi çox gözə qarşıladılar. Bir başqa sözünüz, müraciətiniz var mı? Müraciətimiz cihaz alıcılarına ola bilər ki, bizi kimi heç kim aldanmasın. Çox yaxşı araşdırsınlar, tələb etsinlər. Sənədlərini yox. Tələb etsinlər və cihazların içini yoxlatsınlar. Mən istəmərəm ki, bizim başımıza gələn mənim çəkdiyim əziyyəti heç kim çəkməsin. Səhiyyə Naziri, bu aparatların heç bir uyğunluğu Səhiyyə Naziri bizim insanların zərər çəkməsi üçün bunları yoxlaya bilər ki, misal üçün yoxlasın, bunların götürdükləri aparatların bizim Azərbaycanda misal üçün işlədilmək üçün yararı var, yoxsa yoxdur, heç bir yararı yoxdur. Mən bunlardan uyğunluq sertifikatını tələb elədim, heç göndərdikləri sertifikat heç mənşəyi bilinməyən vaxtı keçmiş sertifikat göndərdilər. Mən üçün ki, sertifikatın vaxtı çox... Bunu bilə sizə satın. Bəli. Bəlkə qapını döyəsiz. Yəni, heç bizi qalmışlar. Hər halda yenə də bir qapını döymək lazımdır. Sonra deməsələr. Açmayacaq.